bə günün danışılan görüntüsü şirniyat sevənlərin dadını qaçıran görüntü yayıldı bu gün. Markettə özünə yer edən siçanlar şirniyatın içində gəzirlər. Görüntünün arxasınca getmişik, Aidə təfərrüatları danışacaq. Çünki qəşəng şey, sabahda satışda olacaq. Görüntülər Memar Əcəmi Metro stansiyası yaxınlığında yerləşən üm məlumatlar mağazasındandır. Bir aydır ki fəaliyyət göstərən mağazada qeydə alınan görüntülər kəskin narazılığa səbəb olub. Video görüntülər məs bu rəfdə qeydə alınıb. Deməli şirniyatların üzərində siçan gəzib və həmin şirniyatları yeyirmiş. Elə həmin kadrlarda məs çöl tərəfdən, mağazanın çöl tərəfindən götürülüb. Mağaza sahibi deyir ki, həmin şirniyyatlar dərhal rəflərdən yığılmışdır və obyekt artıq dezinfeksiya edilib. Bu halın baş vermə səbəbini isə mağazanın qapısının açıq qalması ilə əlaqələndirir. Surochnu dünən getməli oldum, qardaşımın oğluna təhşirdim. Qapı açıq qalıb. Bizdə belə şey həyatı boy olmur. Şirniyyatımız da acəmidə vallah. Yəni Halə işləyir, gəllər soruşurlar ki, şirinliyat nə oldu? Dedi Uborqa gedir. Buğlar fəaliyyətə başlayacağam, sanitarist stansiyaya dediyimişəm, gəlib abrobaq edəcəklər. Məsələdən artıq qida təhlükəsizliyi agentliyi də xəbərdardı. Qida ilə olan məsələ Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin tərəfindən nəzarətə götürülüb. Məlumat sosial şəbəkədən götürülərək hazırda araşdırmalar həyata keçirilir. Araşdırmanın nəticəsi ilə bağlı ətraflı məlumat veriləcək. Qurum rəsmisi onu da əlavə etdi ki, vətəndaşlar belə neqativ hallarla qarşılaşdıqları zaman dərhal agentliyin 103 çağrı mərkəzinə zəng edərək məlumat versinlər. Ayda Sərgərli Namiq Abdullayev AİRB xəbər.